Salam değerli kanal izleyicilerimiz, kanalımıza hoş gelmişsiniz. Sabunçu rayon Bakı Xan Avqa Sibəsi Anaşgün küçəsində yeni bir ev daha satışa çıxıb. Videomuzu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və yeni elanlarımız barədə məlumat almaq istəsəniz, kanalımıza abunə olmağı və bildirişləri açıq saxlamağı unutmayın. Çünki yeni elanlar yerləşdirdiyimiz zaman sizə bildirişlər gələcək. Və keçək elanımıza. Ev qeyd etdiyim kimi Sabunçu rayon Bakı Xan Avqa Sibəsi Anaşgün küçəsində yerləşir. 2 sot torbaq sahəsində inşa olunub. 2 mərtəbə və 5 otaqdan ibarətdir. Ev 22 nömrəli marşrut yoluna yaxın məsafədə yerləşir. Evin altı qarajdır və əlavə bir maşınlıq həyəti də var. Evin birinci mərtəbəsində zal, mətbəx, sanuzel, qaraj. İkinci mərtəbədə 3 yataq otağı, 1 zal yerləşir. İstilik sistemi kombidir və birinci mərtəbə isti polla təchiz olunub. Qiymət videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq istəsəniz, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qalxmışıq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin zalıdır. Və qeyd etdiyim kimi ikinci mərtəbədə bir zal, 3 yataq otağı yerləşir. Dəyərli izləyicilərimiz, bir daha məlumatları yeniləyim. Sabunçu rayon Bakı Xan Avqa Sibəsi Anaşgün küçəsində 22 nömrəli marşrut yoluna yaxın məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə, 5 otaq həyət evi satışa çıxıb. Qiymət videomuzun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Kanala abunə olmağı və bildirişləri açıq saxlamağı unutmayın.